Kardeşim ben Rusya'dan geliyorum. Rusya'dan indi Facebook kanallarına ne bileyim internet kanallarına bakır size yani sohbet ona gitmiş. Ben aydın fazla o vakti elçi benim maması oldu seferimlemse. Yani onu Heydər Əliyev tutturmuştu corbacor. Allah ona neler söylesin, Allah ona hiç o dünyasını vermesin. Yağın ki o işi. Mən belə başa düşürəm ki, şu orada o qəbirdə yatmır o. Onu Allah bir harada aparıb dəfn ediblər. Yaxın ki, inşallah Allahın köməyi Azərbaycanda hakimiyyət dəyişiləndə o qəbrin açılacaqları görəcək ki, o görbəcər orada döyür. Orada nə bilim aparıb, nə bilim alüminium, nə bilim mis, saat, nəsə aparıb basırlar. Allah onun belasını versin. O Azərbaycanın pis günah salan Heydər Əliyev olub. Bir tane şey demek istedim sana. Aydın Məmmədovla ben türmədə bir yerde olmuşam. Onu o vaxtı Komsomolski Kuruk deyildiler o vaxtı. Orada güya ki Heydər Əliyevə sui-qəsd hazırlamışlar. Bir tane cəbhəsi idi, iki tane cəbhəsi idi. Bir tane de Türküydü. Güya onlar Heydər Əliyevə sui-qəsd hazırlamışlar. Abbas Abbasov da onu reklam eləmək üçün Heydər Əliyevə sui-qəsd hazırlamışlar. Biz bunu tutduq, nə qaldıq. Belə bir şeyler olmuştu. Hemen Aydın Məmmədov mənə türmədə bir yerde yatıb. Aydın Məmmədov yazığı orada heç bir günahı yox idi. Onu orqanizasiya kimi tutmuşlar. Allah bunların belasını versin. Qağa, Allah Teala sana güc, qüvvət versin. Sən bir dənə bu yolda möhkəm dayan. Sənin bu yolda arxanda, dayağında duran bizler varıq. Vallahi and olsun Allah'a. Bizə bayaqlarım o qardaşın o söhbətinə qulaq asıram. Ayın 17-sində olan söhbətinə qulaq asıram ki, namus haqqı hesabı. Namus haqqı hesabına görə mən o vaxtı 93-cü ildə tutulanda namus üstündə Yahya kişi var idi. Arvadına 7 dənə bıçaq soxduğuna görə Yahya kişiyə vur tut 5 il iş vermişlər. 5 ilində 3-də birin yatıb çıxmışdı çölə. Yəni namusa o boyda müsbət nəticə var idi Sovet hökumətinin vaxtında, SSR-in vaxtında. Amma Heydər Əliyevin vaxtında namusdan ötəri, əgər öz arvadını öldürürsənsə, deməli 15 il yatmalısan. Bu hakimiyyət qəhbə hakimiyyətdir. Bir dənə səninlə xahiş edirəm. Çox xahiş edirəm, bunu efirə ver. Qoy bütün Azərbaycan bilsin ki, bizim hakimiyyət hakimiyyəti və hakimiyyət. Mənim yazdığım yazını efirə verin, çox xahiş edirəm efirə verin.